Salam, hər vaxtınız xeyir. Ayının az saati Nazirə Sual rubrikasını davam etdirir. Rubrikamızın bu dəfəki qonağı Bakı Metropolitenin Qapalı Səhmdar Cəmiyyətinin mətbuat katibi Nəsim Paşayevdir. Xoş gördük Nəsim müəllim. Xoş gördük. Ayının az saati Nazirə Sual rubrikasını yaratmaqda əsas məqsəd ondan ibarətdir ki, vətəndaşların Bakı Metropolitenin olan suallarını və təkliflərini toplayıb sizlər tərəfindən cavablandırılmasıdır. Vətəndaşların iki sualı bundan ibarət olur ki, niyə məhz Bakı metropolitenində natəmizlik hökm sürür? Natəmizlik çoxdur. Bunun əsas səbəbi nədən ibarətdir? Metropolitenində natəmizlik var idi daha öncələr. Yəni belə deyim ki, Bakı metropolitenində Qapalı Səhmdar Cəmiyyəti yaradılmamışdan qabaq, bilirsiniz ki, Cənab Prezidentin 2014-cü ilin fevralın ayında imzaladığı sərəncamla Bakı Metropolitenində Qapalı Səhmdar Cəmiyyəti yaradılır. Həmin vaxta qədər hər hansı bir natəmizliyindən söhbət gedə bilərdi. Bilirsiniz, bütün keçidlərdə, tunellərdə bazarlara var idi, tam xaos özbaşınalıq hökm sürürdü. Eyni zamanda vaqonların içində xaos şəkildə reklamlar mövcud idi, kim nə istədi yapışdırırdı və belə deyim ki, həddindən artıq həqiqətən natəmizlik vardı və bununla bağlı İradlar uzun müddət ki davam edirdi. Təbii ki, biz də ilk olaraq həmin natəmizlikləri, həmin xaosu aradan qaldırmaq oldu bizim işimiz. Və özünüz də görürsünüz ki, artıq metropolitenin heç bir keçidlərində, vestibüllərdə, heç bir nöqtəsində ticarət mərkəzləri yoxdur. Eyni zamanda vaqonların içində də hər hansı bir reklam ünsuruna rast gəlmək mümkün deyil. Onu qeyd edeyim ki, bizim vaqonlar depoda olarkən tamamilə yuyulur. Yəni xüsusi bir yerlər var ki, qatarlar depoya qayıtdıqdan sonra da tamamilə yuyulur. Eyni zamanda içi təmizlənilir və hər zaman hər bir nöqtəsi dezinfeksiya, xüsusi maddələr vasitəsilə dezinfeksiya olunur. Yəni tam belə deyim ki, səhər saat 6-da xəttə çıxan istənilən qatar bu formada hazır olduqdan sonra xəttə buraxılır. Yəni xüsusi bir yoxlanılır, ondan sonra xəttə buraxılır. Yəni qatarlarımız tərtəmiz xəttə çıxır. Bundan sonra isə belə deyim ki, vaqonların hansısa içində hər hansı bir natəmizlik, belə deyim ki, kimsə saqqızı çiğnir, tutaq ki, tutacaqdan yapışdırırsa, ora yapışdırırsa və ya tumuç deyib yerə atırsa və ya hər hansı bir əlindəki əşyanı cırıb kağızı atırsa, təbii ki, buna nəzarət eləmək yəsində biz eləyə bilirik. Çünki metropolitenin 24 saat müşahidə kameraları vasitəsilə müşahidə altındadır, nəzarət altındadır, həmçinin də vaqonların içi. Ancaq nəzərə alın ki, gün ərzində 700 mindən artıq sərnişin istifadə edir və bu vaqonlar qatarlar 2 dəqiqəli intervalla hərəkət edir və hər bir stansiyada belə deyim ki 15-20 saniyə dayanır. Yəni bu müddət ərzində necə təmizlik aparmaq olar? Təbii ki bu sual altındadır, amma yenə deyirəm ki onlar səhər saat 6-dan gecə saat 12-yə qədər xəttdə olmurlar. Xəttdən bəzən çıxırlar. Müəyyən yoxlanışdan sonra növbəti belə deyim ki pis saatlarda məsələn təzədən xəttə qayıdırlar. Bu zaman yenə həmin müddətdə yenə bunlar yoxlanılır və belə deyim ki təmizlik aradan qaldırılır. Demək ki, belə aydın olur ki, sərnişinlər özləri günahkardırlar. Yəni, belə deyim ki, biraz diqqətli olsunlar. Yəni, öz evlərində kim hissələsinlər. Yəni, evlərində necə davranırlarsa, tumu necə ki, belə deyim ki, çıtlayıb otaqların ortasına atmırlarsa, kağızların zibil qabına atırlarsa, saqqızı çiğniyib çıxardıb harası bir yerə yapışdırmırlarsa, vaqonları da elə nəzər alsınlar. Nəzər alsınlar ki, orada özləri səyahət edirlər, onların dostları, yoldaşları və digər sərnişinlər istifadə edirlər. Təbii ki, bunu nəzər alsalar, o dediyiniz az miqdarda da olsa nətəmizə rast gəlməyir. Nəsim bəy, paytaxt sakinlərinin növbəti sualı bundan ibarətdir ki, niyə pik saatlarda, yəni səhər tezdən saat 8-dən 10-a qədər, axşam saat 6-dan 8-ə qədər eskalatorların hamısı işləmir? Misal üçün də göstəriblər ki, 28 may metrosunda düşən vaxtı bir eskalator işləyir. Bunun səbəbi nədir? Bilirsiniz, mən sərnişinləri başa düşməyə çalışıram. Daha doğrusu başa düşürəm. Yəni onlar istəyirlər ki, vaqondan düşdülər, eskalatora yaxınlaşan kimi qabaqlarında heç kim olmasın, eskalatora rahat şəkildə minsinlər və yuxarı çıxsınlar. Yəni, bu normal bir haldır. Birinci onu qeyd edeyim. Amma gəlin nəzərə alaq ki, Bakı metropolitində istənilən mexanizmlər hər biri təlimata uyğun işləyir. Həmçində eskalatorlar. Yəni, biz heç kim öz başına eskalatoru istədiyi qədər vaxtda, müddətdə işlədə bilməz, saxlaya bilməz. Yəni, mənim keyfim belə istədə bugün eskalator ikisi işləsin, biri işləsin məsələsi yoxdur. Bütün bunlar hamısı mərkəzdən, mərkəzi dispetçer vasitəsilə nəzarət altındadır və sırf sərnişin sıxlığı nəzərə alınmaqla nizamlanır. Yəni, belə deyim ki, əsasən pik saatlarda sərnişin axını hansı istiqamətə çoxdursa, təbii ki, biz orada eskalatorların ikisini və ya birini işə salırıq. Belə deyil, məsələn, Elmir Akademiyası stansiyasını götürək. Səhər-səhər pik saatlarında, səhər saatlarında o tərəfdə yerləşən universitetlərə tələbələr çox gəlir, gedir deyə. Aşağıdan yuxarı eskalatorun ikisi işləyir, yuxarıdan aşağı biri işləyir. Üç eskalatorumuz var. Bu da normaldır. Günorta saatlarında isə əksinə.
Yəni bütün bunlar sərnişin sıxlığı nəzərə almaqla nəzərə alınır. Eyni zamanda sizə bir şey deyim, xırda bir detalı deyim. Orada platformada bir çizgi var. Təbii ki, bundan sərnişinlərin xəbəri yoxdur. O bizim üçün bir çizgidir. Qatarlar gəldi, boşaldı, sərnişinlər boşaldı və eskalatora doğru hərəkət edirlər. Təbii ki, orada müəyyən növbə yaranır, sıxlıq yaranır. Belə deyim ki, digər qatar gəlir, sərnişinlər boşalır. Əgər oradakı mövcud sərnişinlər həmin xətti keçməyiblərsə, yəni say azalıbsa, xəttdən eskalatora doğrudursa, ikinci eskalatoru işə salmağa icazə yoxdur. Yəni bu da təlimatlardan biridir. Yəni ona görə yəni təbii ki bunu sərnişinlərin bir çoxu bilmir. Yəni yenə deyirəm onlar elə bilirlər ki biz elektrik enerjisinə qənaət edirik və ya eskalatoru qoyuruq. Xeyr. Təbii ki burada elektrik enerjisinin israfçılığı, eskalatora qulluq bütün bunlar hamısı nəzərə alınmaqla təlimatlar tərtib olunur. Və bu təlimatlarda da konkret göstərilir ki hansı sıxlıqda olanda sərnişinlər o eskalatordan ikisi və ya üçü və ya biri işləsin. Yəni bütün bunlar nə və yenə deyirəm ki bütün bunlar hamısı dispetcher vasitəsilə, oradakı nəzarətçi xanımlar vasitəsilə. Bəli, mərkəzdən idarə olunur. Ola bilər ki deyək ki biz 28 may stansiyasında çarşpikini günorta tutaq ki tələbələr dərsdən çıxanda nəzər almışıq. Amma hər hansı bir tədbir olar, səhər-səhər yuxarıdan aşağı düşən sərnişin axını daha çox olar. Təbii ki bu dərhal müşahidə olunur və mərkəzə xəbər verməklə digər eskalator işə salınır. Vətəndaşların növbəti sualı bundan ibarətdir ki, Bakı metropolitenində 2 mərtəbəli vaqonların olması planlaşdırılır mı? Yəni gələcək layihələrdə belə bir plan var mı? Vallahi hal-hazırda heç bu barədə ümumiyyətlə müzakirə mövzusu deyil. Yəni hər hansı bir müzakirədə iştirak etməmişəm, amma şəxsən bir ara saytlardan biri də yazmış ki, Bakıya 2 mərtəbəli metro üçün vaqonlar gətirilir. Mənim üçün maraqlı idi. Yəni 2 mərtəbəli vaqonlar bizim tunelə necə çıxacaq? Yəni mənim üçün çox maraqlıdır. Bütün platformalar dəyişdirilməlidir onlar. Ən azından tunellər dəyişdirilməlidir. Yəni platforma ola bilsin ki, belə deyim də, reyslərin eyni və ya ölçüsü düz gələ bilər. Amma siz özünüz də görürsünüz ki, bizim bir mərtəbəli vaqonlar tunelə yaxınlaşanda stansiyalarda üst hissəsində çox da böyük bir yer qalmır. Oraya ikinci mərtəbəni qoyanda necə olar onu yəni təsəvvür eləyə bilmirəm. Amma texnologiyada bəlkə də gələcəkdə nəsə ola bilər. Amma hal-hazırda bu müzakirə mövzusu deyil. Nəsim bəy, növbət sual bundan ibarətdir ki, Bakı metropolitenində yeni hansı stansiyalar tikiləcək və daha dəqiq olaraq hansı ərazidə planlaşdırılır? Bilirsiniz, bizim hal-hazırda 23 stansiyamız var, 2 xəttimiz var. Yəni yaşıl xəttimiz Dərnəgül Xətayı stansiyalar arasındadır, qırmızı xəttimiz isə Həzəslanlıq Çərşə xətti arasındadır. 23 stansiyamız var, bir depomuz var. Bizim amma Bakı metropolitenin konseptual inkişaf sxemində, hansı ki cənab prezident bunu təsdiq edib 2011-ci ildə, stansiyalarımızın sayı 76-ya çatdırılmalıdır və xətlərimizin sayı da 5 olmalıdır. Yəni belə deyim ki, məsələn Bənövşəyə xətt avtovazlal stansiyasından başlayır, Qaraçıxoy qəsəbəsinə qədər davam edəcək. 12 stansiyadan ibarət. Eyni zamanda Binəqədidən başlayıb Bibi Heybət məscidi tərəfə belə deyim ki, istiqamətlənən sarı xəttimiz var. Yeni Yasamaldan başlayıb Bakıxanov qəsəbəsinə istiqamətlənən mavi xəttimiz var. Yəni bütün bunlar konseptual inkişaf sxemində nəzərdə tutulub. Yəni 53 yeni stansiya tikməklə və 4 yeni depo tikməklə biz metropoliten stansiyaların sayını 76-ya çatdırmalıyıq və bu planlaşdırılmış tarixdə 2030-cu ilə qədərdir. Təbii ki, hal-hazırda bizdə Bənövşəyə xətti üzrə tikinti davam eləyir. Bilirsiniz, avtovazlal stansiyamız tikilir, Memar Əcəmi 2 stansiyamız tikilir. Ondan sonra Papanın adlandırdığımız ərazidə B3 stansiyamız var. Heydər Əliyev adına İdman və Konsert Kompleksinin arxasında yerləşən B4 stansiyamız var. Bir layihəsi nəzərdə tutulmuş B5 stansiyası isə demək olar ki, 28 may ərazisində, yəni qış bulvarına yaxın bir ərazidə olacaq. Təbii ki, bunların tikintisi davam edir. İnşallah gələcək illərdə bu stansiyaların sayını 76-ya çatdırmaqla biz Bakı şəhərinin bütün ərazilərini belə deyim ki, metro stansiyaları təsis etməklə nəqliyyatın belə deyim ki, sıxlığını böyük bir ölçüdə asanlaşdırmağa çalışırıq. Nəsim bəy, paytaxt sakinlərinin növbəti sualı bundan ibarətdir ki, niyə məhz metrolarda, bütün stansiyalarda təmir eyni səviyyədə deyil? Misal olaraq da göstəriblər ki, Xalqlar Dostluğu, Nərimanov, Ulduz stansiyalarındakı təmir elə demək olar ki, o vaxtdan, yəni yarandığı günlərdən qalıb. Aydındır. Bilirsiniz, metropolitenin əsas funksiyası sərnişinləri rahat və təhlükəsiz şəkildə mənzil başına çatdırmaqdan ibarət. Yəni, çox gözəlliyə, belə deyim ki, estetik baxıma bu bizdə ikinci planda qalır. Maddiyyat ikinci planda qalır. Bizim üçün əsas məsələ sərnişinlərin rahat hərəkətini, təhlükəsiz hərəkətini təmin etməkdir. Təbii ki, stansiyalarda da biz təmir işlərini aparırıq.
Bunlar planlı bir şəkildədir. Hamısının eyni vaxta aparmamasında özü də bilirsiniz, məlum səbəbləri var. Biz məsələn bu yaxınlarda Gənclik Nərimanov və İnşaatçılar stansiyasının təmirinə başladıq. Orada belə deyim ki, digər stansiyalara nisbətən daha çox ehtiyacı olduğu üçün biz məhz həmin stansiyalardan başladıq. Artıq Nərimanov və Gənclikdə təmir işləri tam yekunlaşıb, inşaatçılardır həmçinin. Təbii ki, gələcək planlarımızda digər stansiyalarda da hansı ki siz sadalıyırsınız, tutaq ki neftçilər stansiyasında, xalqlar dostluğun stansiyasında, təbii ki orada da əsası təmirə ehtiyac yarandığı müddət olduqda planlaşdırılmış bir şəkildə orada da biz təmirlər aparacağıq. Növbəti, yəni sonuncu sualım bundan ibarətdir ki, metroda əvvəllər reklamlar verilirdi, amma sonralar bir ara bunlar yığışdırıldı. Yenidən bu qanun qüvvəyə minibmi, yəni reklam verilə bilərmi metrolarda? Yığışdırdığımız zaman da bəyan eləmişdik ki, Bakı metropolitenində reklamlar geri qayıdacaq, yəni olacaq. Təbii ki, bunun müəyyən bir müddəti var. Nə idi? Biz buna hazırlıq görməliydik. Bunun bir yolu seçilməlidir, daha sərfəli yolu seçilməlidir. Həm sərnişinləri rahatsız etməyəcək, həm də metropolitenin üçün belə deyim ki, faydalı ola biləcək. Reklam vasitələrindən istifadə etməklə. Hal-hazırda biz artıq stansiyalarımızda bəzi reklam lövhələrini yerləşdirməyə başlamışıq. Biz ilk növbədə biz sosial reklamlara üstünlük vermişik. Və onu bəyan edeyim ki, bu o demək deyil ki, sabah ticari reklamlar geri qayıtdıqdan sonra bu sosial reklamlar yığışdırılacaq. Xeyr. Yəni hal-hazırda biz kitab oxunmasını təbliğ edən sosial reklamlardan istifadə edirik. Siqaret əleyhinə belə deyim ki, reklam sosial reklamlardan istifadə edirik. Eyni zamanda metropolitenlə davranış qaydalarını təbliğ edən sosial reklamlardan istifadə edirik. Təbii ki, bu yaxın müddətdə biz artıq belə deyim ki, tərəfdaş şirkətlərlə belə deyim ki, danışıqlara başlamışıq. İstər metropolitenlə platformalarda, divarlarda olsun, istər üst keçidlərdə, vestibüllərdə olsun, istərsə də eskalatorların yan divarlarında olsun. Orada biz əlbəttə ki, bunların hamısında ola bilər. Əsas məqsəd yenə deyirəm ki, sərnişinləri rahatsız etməyəcək, onların zövqünü korlamayacaq reklam lövhələrindən istifadə etməkdir. Məsələn, biz platformalarda, divarlara lövhələr vurmuşuq reklam lövhələri. Tam müasir, çərçivəsi də fərqli, hətta LED işıqlardan istifadə etməklə reklam lövhələrindən istifadə edəcəyik. Gələcəkdə də biz təbii ki, müxtəlif, belə deyim ki, tam elektron formada olan reklam vasitələrindən istifadə etməyi düşünürük. Ancaq indiki bizim reklamlarımızın digər reklamlarından fərqi odur ki, biz reklam verilən birbaşa işləyirik. Yəni, hər hansı bir vasitəçi reklam şirkəti olmayacaq. Deyək ki, hər hansı bir şirkət öz məhsuluna reklam eləmək istəyir. Həmin şirkətlə Bakı Metropolitenin müvafiq strukturu var bu işinə baxan. Onlar arasında birbaşa bağlanacaq müqavilə əsasında reklamlar təkrar metroda görə biləcəyik. Nəsim bəy, çox sağ olun. Təşəkkür edirəm.